Prezident İlham Əliyevin İtaliyaya dövlət səfəri çərçivəsində birinci xanım Mehriban Əliyeva Romadakı Quirinale sarayı ilə tanış olub. Mehriban Əliyevaya Quirinale sarayının tarixi, burada saxlanılan qiymətli əşyalar, o cümlədən rəsmlər, freskalar, mozaikalar barədə məlumat verilib. Bildirilib ki, Romanın Quirinale yüksəliyində yerləşən saray 1573-cü ildə Papa 13-cü Qriqorinin yay iqamətgahı kimi tikilib. Birinci Umbertonun hakimiyyəti dövründə sarayda müxtəlif şəxslərin, o cümlədən musiqiçilərin, artistlərin, səyyahların qəbulları təşkil olunub. 20-ci əsrin 1-ci yarısında Kral 3-cü Viktor Emanuel bu sarayı iqamətgah kimi seçib. Beləliklə, əvvəllər Roma papasının və İtaliya krallarının iqamətgahı olan saray indi prezidentlərin iqamətgahıdır. Sarayın memarları Domenico Fontana və Carlo Modernadır. Məlumat verilib ki, əvvəllər papanın müxtəlif təyinatlar üzrə istifadə etdiyi sarayın prezident otağında indi dövlət başçısının rəsmi görüşləri keçirilir. Saraydakı şəkillər 17-ci əsrə aiddir. Bu saraydan indiyə qədər 30 papa, 4 kral və 12 prezident istifadə edib.